Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala nebiyyina ve alihi tahirin. Ve la'netullah ala a'daihim ecma'in. Mümin olmağın əsas amilləri bir nəfərin ibadəti və itaəti ilə, zikri ilə ölçülmür. Hz. İmam Sadiq əleyhissalam müminin xüsusiyyəti barəsində buyurur ki, bir nəfərin uzun səcdədə qalması və ağlaması, sızıldaması, zikr eləməsi sizi qətiyyən aldatmasın. Əgər tanımaq istəyirsinizsə mümini, onda iki dənə ən vacib xüsusiyyətlər olmalıdır. Varsa onda mümindir, əgər yoxdursa, o imandan pay əldə eləməyib. Onun möminliyində şübhə var. Birinci budur ki, əmanətə vəfalı olub olmadığını yoxlayın. Əgər bir nəfər əmanəti qoruyursa, sahibini çatdırırsa, deməli o adam mömin adamdır. İkinci də ən vacib məsələ doğru və düzgün olmasıdır. Dürüst olmasıdır. Həyatında düz yaşamasıdır. Əgər düzdürsə, ticarəti düzdürsə, rəftarı düzdürsə, yalan yoxdursa dilində, hərəkətlərində, onda o insan mömindir. Allah Teala'dan istəyirəm ki, bu iki dənə vacib və önəmli xüsusiyyəti özümüzdə cəm eləməyi, özümüzdə əks etdirməyi Allah bizə nəsib eləsin və Peyğəmbər onu pak əhl-i beytindən bizi ayrı salmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.